Tylal Hotun baş sponsorluğu ilə sağlamlıq durumuna baxırsınız. İçində komandadan götürülmüş test analizlərinin nəticəsinə əsasən deyə bilərik ki, komandanın heç bir üzvündə COVID infeksiyası ilə bağlı yoluxma halı müşahidə edilməyib. Bununla bağlı digər staff və məşqçilər heyətində də COVID infeksiyası aşkar edilməyib. Hal-hazırda komandanın bütün üzvləri məşqlərdə iştirak edir, zədəli futbolçumuz yoxdur. Tylal Hotun baş sponsorluğu ilə sağlamlıq durumunu təqdim etdik.